This is the result of the war here in Kiev. See all these destroyed tanks. Ukrayna silahlı qüvvələrinin tərkibində döyüşən Amerikalı könüllü döyüşçülərin növbəti döyüş əməliyyatlarından görüntülər yayınlanıb. Amerikalı könüllülər işğalçı Rusiya ordusunun hərbi kolonunu canlı qüvvə və texnikası ilə birlikdə tamamilə məhv ediblər. This is the result of the war here in Kiev. See all these destroyed tanks. Absolutely insane.